Sen oraya mən deyəndə ki, Qarabağdan bu şəkildə ermənilərin çıxması sabah bizim başımıza bəla olacaq. Mən bunu deyəndə mən ermənipərəst oluram. Axı mən ermi o şəhidlərin kaskasını, biz, necə deyərlər, erməni üçün şəhiddir, bizim üçün gəbərmiş itdir, işğalçıdır. Nətər o ermənilərin o kaskasını, o gəbərənlərinin, əslində qalsa o erməninin kaskası deyildi. And olsun Allah onların çox sevdiği öz şəhidlərimizin kaskasıydı. Nətər İlham Əliyev onu düzüb Zəfər Parkı yaradanda mən dedim bu savaş suçudur. Kişi, düşmənçilik de kişi kimi eləmək lazımdır. Bu savaş suçudur. Mən deyəndən sonra məni ermənipərəst çıxartdınız. Məndən sonra Türkiyə mətbuatı bunu dedi. Amma Türk mətbuatına dillənmədiniz. Nətər olur Paşinyan beynəlxalq məhkəməyə verən kimi İlham Əliyev üzr istədi. Hani be o kaskalar indi? Hani o Zəfər Parkı, həmişəki Zəfər Parkı hani? Hani? Mən başa düşmürəm. Mən buradan deyirəm. Ermənilərin Qarabağdan köçməsi bizə sərf eləyir. Bizim xeyrimizədir. Amma axmaqcasına yox. Bütün hökumət nə paylaşır? Bütün hökumət nə paylaşır? Sual verirəm de sizə. Bütün hökumət paylaşır ki, bu bir əməliyyat idi, antiterror əməliyyatı. Düzdürmü? Antiterror əməliyyatı nəticəsində köçürülən on minlərlə ermənidir, eləmi? Antiterrordan sonra köçdü de bunlar, eləmi? Antiterror əməliyyatı niyə elan elədiniz siz? Birincisi. İkincisi, boy boy bütün sosial şəbəkələrdə her yerde yayırsınız ki, Xankəndi boşaldı, itlər ulaşır. Göstərirsiniz orada Xankəndinin boş küçələrini. Bu nedir? Bu kütləvi deportasiya deyil, nedir? Özümüz özümüzün quyusunu niyə qazırsınız? Size kim deyir ki, geri zekalı hükümet? Onları paylaşın. Kim deyir bunu size onları paylaşın? Axı o kadınlar gelecekte başınıza bəla olacak. Hansı ki bizim əskərlər ermənilərin başını kəsən də oldu da bizim əskərlərdən kəsdi. Bizimkilər de erməni kəsdi. Mən dönə dönə dedim, ay millet, qoy onlar kəsdiyini göstərsin. Zaten onlar göstərmirlər. Nadir hallarda kadr elimizə keçir. Qoy onlar göstərsinlər. Ama bizimkilər Telegram səhifəsində hamısını nətər kəsiblər, hamısını yayımladılar. Yayımladılar. Gördünüz mü? Hamısı beynəlxalq arenaya qaldırdılar ermənilər. Erməni ayağına dəyən daşı hamısını yuxarı beynəlxalq məhkəməyə daşıya bilir. Çünki Paşinyan da demokratikdir. Demokratik bir prezidentdir. Ama Əliyev erməni olduğuna görə, İlham Əliyevin hökuməti erməni olduğuna görə, heç bir ermənilərə zərbə vurası heç nə yuxarı getmir.